Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Son zamanlar mahnıları ilə trenddə olan müğənni Xumar Qədimova açıqlaması ilə gündəmə gəlib. Biqaz xəbər verir ki, o Balkanla gecə turu verilişində qəlbini fəth edən şeyhlə bağlı suallara cavab verib. Onun cavabı izləyicilər tərəfindən marağa səbəb olub. Daha ətraflı olaraq videonu təqdim edirik.